Herkese salam. Necəsiz? Kanalımın dəyərli, gözəl izləyiciləri, inşallah yaxşı olarsınız. Bu gün mən sizlər üçün üzdə olan ləkələrə qarşı gözəl bir üz maskası edəcəm. Bu maska üçün bizə bir yumurtanın sarısı, bir çay qaşığı xama, xama olmasa qatıqdan da istifadə edə bilərsiniz. Bir çay qaşığı kakao, bir çay qaşqının yarısında da darslıq lazım olacaq. İndi isə başlayaq maskamızı hazırlamağa. Bunun üçün yumurta sarısının üzərinə xamanı əlavə edirik. Maska xanımlar üzümüzü çox gözəl edir, üzdə olan ləkələri aparır. Həftədə 2 dəfə istifadə edə bilərsiniz bu maskanı. İndi isə kakao əlavə edək. unu da əlavə etdik. Qəşəh-qəşəyə qarışdıraq. Bunun da üzərinə çay qaşığının şurfa. Həbili. Bu qədər də tarçın əlavə edirik. Bu bu maskanı düşək-düşək qarışdırım. Qarışdırdım xanımlar. Belə çox gözəl tərkibdə bir maska əmələ gələcək. Belə çox gözəl bir maskadır. İndi, bu maskanı xanımlar necə istifadə edirsiniz? Bu maskanı ıı, üzünüzə çəkirsiniz. Üzünüzü çəkdikdən sonra 20-25 dəqiqə üzünüzdə qalır. Ondan sonram üzünüzü ilıq su ilə yuyursunuz. Üz yuma gelim. Və ya hələ üzünüz, üzünüzü nə ilə yuyursunuzsa onunla qəşəng-qəşəng yuyursunuz. Üzünüz çox gözəl, yumşaq, hamar olacaq. Mütəmadi istifadə eləsəz üzdə olan ləkələri götürür. Çox gözəl bir maskadır. Bu maskanı haftada iki defa istifade edebilirsiniz. Maskamı beğendiyse kanalıma abone olmayı, videomu beğenmeyi unutmayın. İzlediğiniz için her birinize teşekkür Bildiririm. Gelen videolarda